O arvadla mənim tarixçəm qurtardı. Qız tap mənə. Boşanmışsan, hə? Evləndir məni. Görün, tanışda, bilişdə bir yaxşı qız var. Mənim ingilis dil müəllimə. Əgər dayım onu alsa, o da mənə heç yazmaz. Xanım, siz subaysınız. Salam əleyküm. Aygül xanım Kazımovadır. Mən bibimi verirəm sənin qaynına. Elə üzü yola qızdım. Çünki WhatsApp statusuna baxıram. Bir də görsən ki, qırmızı ürək qoyur, bir də görsən ki, qırılmış ürək qoyur. Yazmışıb barışırlar. Mama, Aygül satıcısıdır. Dayı, baxsın. Nerede tapmışsan? İnstagramdan. Onu 1 milyon izləyicisi var. Mamule, biz Ədalət dayıya qız tapdıq. Gəl mənim həyat yoldaşım, gedək asan xidmətə zaxsa. Qız Atası serialı 6 aprel saat 21:00-də.